Şəmsir, qanunvericilər və yana bunlar hörmətli qonaqlar. İqtisadiyyat və biznes sahəsində uğur 2018 milli mükafatının təqdimat verəsində hepinizi görməkdən çox məmnunam. Uğur milli mükafatı Consulting and Business jurnalı tərəfindən 18 il bundan öncə təsis edilib və 2000-ci ildən etibarən hər il iqtisadiyyat və biznes sahəsində yaxşılarının yaxşısını müəyyən edir. Mərasimi açıq elan etmək üçün milli mükafatın təşkilat komitəsinin sədri cənab İbrahim Baharovu səhnəyə dəvət edirik. Tovirlik Kafkas. Faberlik Kafkas Mehdud Mesuliyetli Cemiyeti. Şirket 1997. yılda genç iş adamı Nikayev tarafından Rusya'da tesis edilip 2004. yıldan itibaren Faberlik Azerbaycan pazarında uğurla faaliyet gösterir. Son 3 yılda şirket 2 tam 4 defa büyüyor. 2 milyona yakın insan şirketin meslekçesi kimi yetişip, mensulların çeşidi ise 1500 adından 5000'e dek arttı. Şirket istehsalın gelişmeyi yaptı yenilenmesini hayata geçirip, kosmetik mensullerin, saç boyalarının, menşet kimyasının, salfetlerin ve dekoratif kosmetikanın istehsalı ve gablaştırılması için 37 yeni hat işe salınır. Mensulların Azerbaycan'daki satışı demiyorlar ki 10 defa arttı. Ülkemizde aktif mesleğçilerin sayı da 10 defiye dek arttı. Son yarım ilde şirket özpanlaştırma sisteminde değişiklikler edip yeni biznes prosesler ve yeni program teminatı tedbir edilip 2019-cu ildə şirkətin işinin əsaslı yaxşılaşdırılması üçün keyfiyyət baxımından yeni səviyyəyə keçmək SAP internet platformasından tədrici planlaşdırılır. Yeni, müasir dəbin tələblərinə cavab verən məhsulların istehsalı gözlənilir. Bu çapataq abilitveşin səhniyə şirkətin satıq departamentinin müdiri Gülnara xanım Hüseynova dəvət olunur. sizdə buyurun sizin də ələy sözlərimizi seçdik. Təşəkkür edirəm. İlk öncə mən bütün təşkilatçılara bizi bax bu yüksək mükafatəyə layiq gördüklərinə görə təşəkkürümü bildirmək istəyirəm. Və beləcə də mən istəyirəm ə, xüsusi qeyd edim. Mənimlə bu gün həmkarlarım da burdadılar və onların simasında bütün təbirlik dünyasının bütün məsləhətçilərinə dərin minnətdarlığımı bildirirəm. Əzaldə əyləşən hər bir kəsə mən arzu edirəm ki 2019-cu ildə daha da uğurlu olsunlar. вперед Гордимся мы своей судьбой Идем дорогой одной Дорогой, что к у нас ведет Поверли, поверли Меня за руку возьми Поверли, поверли И вы успех. Что много лет мы дарим людям теплый свет.